Salam hamınızı, həftənin 4-cü günü, 4-cü iştirakçımız Binə qəsəbəsindəyik. Binə də deyil, ha, Binə çoxdan qutarıb. Binədən çıxmışıq, gedirik, üzü hayana axır ki, gəlib çıxdıq. Nicat gildəyik bugün. Görək, Nicat bugün bizi necə qarşılayacaq? Dünən biraz qulağım çaldı, dedi ki, sizə kebab pişirəcəm. Görək də, həyat evidir, kebab niyə də yox? Deyirəm ki, xoruzlar hələ indi banlayır, cəmaatı indi yuxudan durğuzur. Biz artıq çəkilişdəyik. Halal olsun bizə. Oyanmışıq. Vay, bizim olaq. Salam, xoş gördük. Necəsən? Sağ ol, yaxşı olasan. Neynirsən, hazırsan? İndi gedirik marketə. Alışveriş eləyirik, sonra gəlirik evə. Mangal, burada kebab çəkəcəksən, eşitdim. Bəli. Gedək, gedək, onda ət alaq, qəşəng ət, səhər-səhər, təzə-təzə, dana kəsilir alırıq. Süfrəsi də belə deyək, bir o qədər ürək açan deyil. Su qoymayıbdır, su yoxdur, adi su olmalıdır. Həmişə mən masalarda plastik çörək qabıya irad tuturam, amma çox bilmiş deyiləmsən, rəngini elə seçmişsən ki, mebel rəngindədir. Salatı bəyəndim, yaxşı idi. Rəsim bəyəndi edik mi, sadəcə döş əti biraz əlavə çox olmuşdu. Salfetkalar bu cürlə yox, bundan da yaxşı səliqədə stolda, süfrədə ola bilərdi. Deyim ki, dadı çox yaxşıdır, çox bəyəndim. Amma bu qarpıdalı salatı deyil. Çay süfrəsini yəni, itiraf edeyim ki, çox bəyənmədim. Bəyəndim, sadəcə duz istiyordu biraz az. Elə görünüşü var ki, elə bir biraz qalıb quruyub. Sənin bir cür ağız dadı var. Dadı bir o qədər də ürəyiniz olmasa da, Bəyəndim, elə bil ki, bir anlıq uşaqlığıma getdim, həqiqətən haradasa biraz kövrəldim, həqiqətən. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsAppına özünüz barədə məlumat yazın, gəlin yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Nicat gəldi, çıxdıq rahat marketə. Binədəyik, elə binədəki rahat marketdəyik. Alış-veriş eləyəcəksən 10 dəqiqə ərzində. Siyahın var? Var. Baxaq görək, Nabotdan. O, Nabotdan. Nabotdan siyahı. Yox, elə də çox deyil. İndi var. Hətta bunu 5 dəqiqəyə də çatdırmaq olar, 5 dəqiqə evə qalsın. Yox, buradan qalan vaxt evdəki vaxtın üstünə gəlir, ağır, sənə xeyri verir. Çalışacağım. Ona görə maksimum gəl, qaçaraq. Sənin vaxtın getdi. Turşular hansı tərəfdədir? Bu toyuq filəsi falan hansı tərəfdədir? Sulaq. Getdik sözü soqlara. Getdi? Heç niyyətdən çıxmadı? Yox. 2 dəqiqəsi qaldı, 8 dəqiqəyə bitirdi, getdik qısaya. Bazarlıq elədik, gəldik. 2 dəqiqə vaxtın qaldı marketdən. Deməli, evdə 1 saat 32 dəqiqə vaxtın var. Nicat, bu 1 saat 32 dəqiqə ərzində bizə nə pişirəcək? Sizə pişirəcəyim yemək kebab olacaq. Toyuq kebabı. Toyuq kebabı. Sonra uzun ömür, can sağlığı, yəni onun qalacaq yemək. O, isti yeməkdir, bəs o biri şeylərini hazırlaşır. Soğuq yemək yoxdur, ümumiyyətcə şeydir, salatdır da. Salatda, nə fərq var, salat var, nə salatıdır? Bir də salat, qarğıdalı salat hazırlayacaq. Şirniyyat? Şirniyyat da kivi şirniyyat olacaq, adı elə gedir, kivi şirniyyat. Birinci nədən başlayırsan? Birinci
Salatlar tez hazır olan şeydir deyə, birinci toyuqdan başlayacağım ki. Ama qarğıdan salatında səhv eləmirsə fili olur, filiyini də qaynamağa qoy, ama fili də tez pişir. Onda hə, yaxşı, kebabı ən birinci, kebabı doğra bastırma ilə, ki öbürləri hazır incə ət tutsun özün. Onda qoy, mən vaxtı qoşum, 1 saat 32 dəqiqə vaxtın, getdi. Kəkli kötü, qara istiyor. Tuz. Bunlar yəqin ki bastırma eləmək için. Kəklikot da vurursan şeye. Hə, kəklikotu vuranda daha dadlı olur. Ona görə də kəklikotu da vuracağım. Sonra başka nə vurursan? Mayonez, ketçup, belə şeylər vurursan? Mayonez vuracağım, ketçup yox. Çünki çox qarma qarışıqlıq eləmək istəmirəm. Əslində kəklikotu elə mayonez bəs edir. Bir şeyler eləyəcəm. Əsas bastırması yaxşı olsun, qonaqlar gələnə yaxın pişirərsən ki, deyir, kebab qanlı, isti-isti, mangal qırağından. Ümumiyyətlə, baxıram indi sənin bu toyuq doğramağa, heç deyəsən yemeyi pişirməyən aran yoxdur. Aram olmasa da bugünlük ara qurmalıyam da ondan. Qurmalısan, amma deyəsən qura bilmirsən. Səncə, sənin süfrən, sənin yeməklərin kimin süfrəsindən yeməyindən artıq olacaq, kiminkindən zəif olacaq? Zəif olmağına biraz zəif olacaq, çünki yəni qadından... Süfrən yoxsa yeməklərin? Yox, yemək zəif ola bilər. Niyə kebab elə hiç kimdə olmuyordu? Yəni, fərqliydi əslində, prosta yəni o bir iştirakçılar yəni, daha çox süfrəyə çox şeylər qoymuşlar. Yəni, məndə bir dənə bu yemək oldu. Ancaq yeməkdə çoxdur. Yəni, əlavələrin Hə, əlavələr. Əlavələrin deyir ki, pomidor xiyar almışsan, duzlu xiyar falan, belə şeylər olacaq da yəni. Hə, onlar olacaq. Hə, əlavə yeməklər olacaq. Hə, əlavə yeməklər olmayacaq. Hə, eyb yoxdur, əsas menyudur, əsas menyun hazır olsun, süfrən səliqəli, təmiz olsun. Nəysə, sən rahat işimi gör. Hələ mangalı falanı yandırmaq da var, süfrə bəzəmək də var, vaxtın gedir, operatorlarımız çəkir, bütün işlərini həll elə. İnşallah ki, çatdırarsan, amma masa bəzəməyə mütləq vaxt saxla. Okey, səliqəli iş gör, mətbəxə batırsan, ABC məhsulları da buradadır. Salatı qatırıq, şirniyyatımız hazırdır, kebab da mangalın üstündədir. Mangalın üstündədir. Deməli belə, Nicat, 5 dəqiqə vaxtın qalıb, 2 dəqiqədə marketdən qalmışdı. 5 üstə gəl 2 neçə eləyir evladım? 7. 7, aferin. 5 alırsan mühür yərsindən, 7 dəqiqə ərzində masanı hazırlayıb tamamlamalısan. Çatdıracaqsan, əlimi dəyişməyə vaxt qalmaya bilər. Qalacaq. Qalmayacaq. Baxarıq da, nini. Baxarıq. Elə isə başla, vaxt getdi. Tez. Bir dəqiqən qaldı, Nicat. Bir dəqiqən qaldı. Masan hazırdır. Heç nə qoymayacaqsan başqa? Menyonda olan yeməklər heç, onları sonra qoyacaqsan. Belə həlavə heç nə qoyulmayacaq. Onda bir dəqiqən qaldı, tez əynimi dəyişməyə. Bircə. Bakallar masaya təm taraq qatıb ki, hə, masa qurmuşam, bəzəmişəm. Bakallar olmasa, sadə gündəli sıradan masa. Amma bir şey deyim ki, yəni, Nicatdan heç bu qədərini də gözləmirdim. Xanımlardan, Afaq xanımdan, Esmeralda xanımdan daha çoxun gözləyirdim, az oldu. Amma Nicatdan ümumiyyətlə heç nə gözləmirdim. Yenə bu qədərini ortalığa çıxarda bilibsə, böyük şeydir. Qab-qaşıqları təmizdir, çəngəl bıçaq təmizliyi yerindədir. Bircə bu su stəkanlarında ləkələr var. O da çirk ləkəsi deyil. Yaxalanıb, suda qurulanmayıb su nöqtələri. Plastik çörək qabıdır yenə də, amma rəngi tünd mebel rəngi olduğuna görə plastik olduğu elə də gözə batmır. Rəng olaraq düzgün seçib, plastik qoyacaqdırsa düzgün rəng seçib. Bu qədər. Xoş gördük.
Salamlayıram bir daha hamınızı. Sizinlə həftənin son masası ətrafında yığışmışıq. Təəssüf, sabahdan bir yerdə otura bilməyəcəyik. Oturacaq final günündə, amma yemək masası ətrafında olmayacaq. Və son masamız Nicat bəyin evindədir. İndi Nicatdan belə masa gözləyirdiniz, yoxsa bundan aşağısını gözləyirdiniz, bundan yuxarı masa gözləyirdiniz. İndi orasını bilmirəm, birazdan fikirlərinizi alacağım. Amma Nicat bacardığı nə idisə, qoydu belə deyək ortalığa, masanı hazırladı. Buyur Nicat, sən də qonaqlarımı salamla. Xoş gəlmişsiniz, həmişə belə yığışaq süfrə başında. Siz də ayrıca da salamlayıram, siz də xoş gəlmişsiniz. Çox sağ ol. Mən bu qədər belə. Bu qədər belə. Aha, və başlayaq Afaq xanımdan. Afaq xanım, Nicat necə qarşıladı bir eviyyəsi kimi və masası necədir, nə var, nə yox, nə çatmır? Həmişəki kimi başı qarışmışdı qarşılamağına görə, yəni ki, onun çıxmaq şərtilə, yəni yaxşı oldu. Masaya qaldıqca, burada bir ilk növbədə kompot gözümə dəydi, burada, yox, silinmiyib, bax Nicat. Gəl baxın. Yox, onun etiketini qoxardan da o elə qalır. Yəni ki, onu gördüm. Başqa heç nə görmədim. Belə yaxşıdır, normaldır. İrasim qardaş. Sağ olsun. Nicat qardaşımız da başı qarşı idi, yaxşı qarşıladı ona rəğmən. Təşəkkür edirəm. Süfrəsi də bir o qədər ürək açan deyil, çünki ilk növbədə pomidor, xiyar düzdür, bir tarilkada olmalıdır, ancaq bu turşu burada yox, ayrı bir qabda ola bilərdi. Bir də Afaq xanım yaxşı görmədim, mən burada tük gördüm haradasa. Dedi amma Afaq xanım. Yox, yox, uzun tük, bax, xırdaları demirəm, belə. O mənim saçım ola bilər. Ola bilər. Çünki burada kleydidir, bunun saçım deyibsə yapışacaq. Olar, mən etiraz edəmirəm, hər kimin tük ola bilər deyə bilmərəm, mən yəni olduğum deyirəm. Haydi. Bir də stəkanlara bir fikir verdim, bir balaca alt hissəsində, mən içərdən də çöldən də ləkəsi var. O da başa düşmək olar ki, bəy iştirakçımızdır. Sizi başa düşdülər? Yəni, başa düşmədilər. Yəni, iradımı bildirdim ki, var. Amma siz də bəy iştirakçıydı usta, siz də başa düşmək olar. Hə, bir də gəlsatıqə qabalaydı. Bir də salfetkalar, deyəcəkdim Afaq xanım mənə qarşıladı artıq. Salfetkalar bu cürlə yox, bundan da yaxşı səliqədə stolda, süfrədə ola bilərdi. Ən böyük mənfilərdən də biri budur, mən deyərdim. Esmeralda xanım, necə qarşıladı Nicat sizi və masa necədir? Çox gözəl qarşıladı, qarşılamasını söz deyə bilmərəm. Masası da təmiz, səliqəli. Yəni gözümə elə belə... Problemli bir şey dəymədi, amma su qoymayıbdı, su yoxdur, adi su olmalıdır. Amma yaxşı, yəni səliqəli. Mən də öz fikrimi dedim əvvəlcədən, bir də deyim. Yəni, mən də deyim ki, əslində Nicatdan heç bu qədəsini də gözləmirdim, niyəsə. Gözlədiyimdən yaxşı masa açıb. Bəli, bəli. Yəni, düşünürdüm ki, bir düzgün, düzəməli bir masa açıb bilməyəcək. Səliqəli masadır, bircə burada su ləkələrini, bakallarda gördüm, çirk deyil, yaxalanıb. Elə də quruyub, nöqtə-nöqtə su ləkələri qalıb, onu istəyərdim silsin. Bir də ki, salfetləri, hə, salfetkə qabında olmasını istəyərdim. Həmişə mən masalarda plastik çörək qabıya irad tuturam, amma çox bilmiş deyiləmsən, rəngini elə seçmişsən ki, mebel rəngindədir. Onun plastik olmağı çox da gözə batmır. Belə, sadə masadır. Sənin üçün düşünürəm ki, mən daha zəifin gözləyirdim, sənin üçün yaxşıdır, amma belə sadə. Və bugün menüda fərqli eləmək istəyib, kebab pişirib sizin üçün. Deməli, birinci yeməyi salatdır, qarğıdalı salatı hazırlayıb, ikinci yeməyi kebabdır, toyuq kebabı hazırlayıb və üçüncü şirniyyatdır ki, kivi şirniyyatıdır. Mən görünüşünə baxdım, hazırlamışdı, hələ bir az da qıraq dadına baxdım. Yeməmişdim, ilk dəfə idi o şirniyyatın dadına baxırdım, maraqlı bir şeydir. Görə indi qonaqlarımız bəyənəcəklər, bəyənməyəcəklər. İlk yəqin ki, salatdan başlayırıq. Buyur, gətir salatını. Qarğıdalı salatını gətirdi Nicat. İndi görünüşünə baxın, bir görünüşü nə deyir? Qarğıdalı salatına oxşuyurmu? Sonra dadına baxıb qiymət verici. Bu dəfə ilk rəsim qardaşdan. Buyur, necədir görünüşü? Xeyrə xanım, ilk növbədə görünüşü üzr istəyirəm.
oxşuyur qarğıdalı salatına, ancaq belə deyək də toyuq məhsulu daha üstünlük verir qabda. Filesi daha çox. Bəli, bəli, bəli. Mən ona toyuq salatı deyərdim. Qarğıdalı salatı yox. Dadına da baxıb qiymətini verərik də inşallah Nicat bəyimizə görə necə hazırlayıb. İsmirayda xanım necədir? Görünüş cəhətdən çox gözəl. Sağ olsun, 3 kasa da gətirdi süfrəyə. Yəni bir dənə də qoya bilərdi, 2 dənə də, 3 dənə. Hə. Əla. Toyuğundan da Rasim bəy dediyi kimi, yəni toyuq ətini, yəqin ki toyuğun döş ətidir də, sinə ətidir. Çox vurur. Bu da ki ürəyinin təmizliyindən, saflığından bilinir ki, yəni süfrəsində istəyir. Yəni bu, yəni nəyə görə bu toyuğun filəsinin çox vurulmağı ürək açıqlığına yox, aidiyyatı yəni, var idi, onu tutanmadım yəni. Üzr istəyirəm ifadəmi görə, simiçli yetməyib də, yəni istəyib ki, bol olsun. Amma yeməkdə hər şey qaydasında vurmaq lazım. Çox səliqəlidir. İndi baxarıq dadına, bəlkə də bu biz evdə hazırladığımız salatdan dadıdır. Dadarıq, fikrimizi bildirək. Afaq xanım da onu da fikrimi bildirsin, necə bir görünüşü? Görünüşü yaxşıdır, hər şey normaldır. Hərəsinə bir boş qabda qoya bilərdi. Hərəsinin qabağında bir dənə normal vəziyyətdə qoya bilərdi. Çox olmaz hərəmizə bir dənə olur. Yox, normal. Balacası. Balacası az döşürsün. Yəni bizdə elədir də, yəni istəsəydi elə də qoya bilərdim. Amma belə də pis deyil, yaxşı. Yox, yaxşıdır. Mən öz fikrimi deyim ki, yəni iki dənə də qoysa bəs eləyərdi. Amma bax, qıraqlarından sallanıb görürsən, onu yəni, biraz sərgəsiz. Böyük qabda dekorla, kahınla, falanla bəziyib də verə bilərdim belə. Ən asan, rahat üsula qaçırsa. Bunu kahın üstünə qoyanda götürmək çətin olur. Onu elə. Hə, yapışır. Mən götürərdim. Sayın hanım. Elə isə gəlin dadına baxaq. Salatın dadına baxdıqsa, bu dəfə ilk Esmeralda xanım danışacaq, buyurun. Çox bəyəndim, dadlıdır. Hətta mən yəni evdə hazırlayanda qarğıdalı salatı necə? İçərisinə qoz əlavə eləmirəm, yəni bunu etiraf edirəm. Amma siz qoz da əlavə eləmişsiniz, o qoz ona çox qeyri-adi, fərqli bir dad verir. Həm də ki, Xəyalə xanım, yəni içərisində o qədər də yəni məhsul yoxdur da, yəni məsəl üçün, qarğıdalıdır, toyuğun sinə ətidir, bir də ki, qozdur. Aha, 3 dənə. Hə, 3, yəni 3 dənə birləşməni çox-çox dadlıdır. Hə, çox. Duzu da yerindəydi. Əslində, mən duzlu yeyənəm, amma duz, yəni görə bilərsiniz, baxa bilərsiniz, duzun hətta üzəri təmizdir, əlavə eləmədim. Çox bəyəndim. Bəyəndim. Afaq xanım necə? Bəyənib hamı yibəsində, ki, mən qarşı qabımızda qaldım. Afaq xanım necə idi? Salatı bəyəndim, yaxşı idi. Rəsmi bəyəndə dedik mi, sadəcə döş əti biraz əlavə çox olmuşdu. Amma belə yaxşı idi. Bəyəndim. Rəsim bəy nə deyəcək? Görünüşün demişdik. Dadı görünüşün doğrultdu, yoxsa? Dadı, valla, hərənin bir cür ağız dadı var. Dadı bir o qədər də ürəyiniz olmasa da, kafidir. Yəni. Hətta. Mən də deyim ki, dadı çox yaxşıdır. Çox bəyəndim. Amma bu qarğıdalı salatı deyil. Bu didimə salat deyirlər. Toyuğun sinəsi didilir, qozla qatılır və mayonez vurulur. Sadəcə sən bu didimə salata qarğıdalı əlavə edib adını qarğıdalı salatı qoymuşsan. Qarğıdalı salatında kök də olur, kartof da olur, yumurta da olur. Mən yumurta 5 dənə ingredient gedir qarğıdalı salatına. Kök, kartof, yumurta, toyuq filesi qarğıdalı. Bu 5-ni qatırsan olur qarğıdalı salatı. Amma bu didmə salatdır qozla. Didmə salat kimi çox dadlıdır. Yəni salat kimi dadlıydı, amma qarğıdalı salatı deyil də yəni. Hər şeyə də qarğıdalı qatıb. Dadlıdır. Hər şeyə də qarğıdalı qatıb qarğıdalı salatı demək olmaz. Amma dadı çox dadlıdır. Gözəldir. Yox, dadı xoşuma gəldi. Heç mən bilmədim onun içində qoz var, Xəyalə xanım dedi ki, qoz var. Yox, qoz vurulur. Yəni, dadı çox gözəldir. Hə, dadı dadlıydı. Əllərimə sağlıq. İndi görək kabab necədir. Ya, bax, əsas məsələ kababdır. O kababın o qıvamını tutdura bilmirsənmi? Nə yanmasın, nə içi qırmızı qalmasın, o tam yerində də. Qəşəyində bastırma eləmişdik kəklikotu ilə falanla. Görək indi alındıra bilibmi? Buyur, gətir kabab. Thank you.
Bu da sizin, bizim bəhbəhlə gözlədiyimiz Nicatın tuğaq kebabı. İgit canlı, kebab qanlı. Qanlı deyil ama kebabımız. Yaxşı pişib. Yaxşı pişib, yoxsa yox. Afak hanımla başlayırıq. Afak hanım, necədir kebabın görünüşü? Nə deyir kebab? Görünüşü ilk gün növbədə yaxşı görünür. Biz görünmür. Məncə, göğüşdən ancaq ortasına biraz gələk. Tökülür, yəni olsaydı ortasında yaxşı olardı. Biraz qarışıb. Amma görünüşü, yəni yaxşı. Rasim bəy, necədir? Kişilərin başı çıxırdı, indi kebabdan pişirəm də. Düzdür, bizim də yiyəndə başımız çıxır, amma pişirmək əsas kişilərin. Necə pişirir kebabı? Siz Xeyra xanım, ilk görünüşsə yaxşı görünür. Ancaq, belə deyək də, Afa xanım demişkən, göyərtisi hər yerə səpilib, soğan hər yerə səpilib. O bir balaca üstündə, belə deyək, bəzək kimi olmalıydı. Ancaq soğanın, yəni bizim zonada deyəm, soğanın biz kebab pişirəndən sonra qazanda belə-belə atma qarışıq, bəli, atma qarışıq deyilir, bəli, belə qarışdırır soğan. Burada diri-diri zaten Nicat bəy təqdim edib. Dadına da baxarıq, bir şey deyərik də görək necə dadır. Esmeraldi xanım, necədir? Mən sizi gözləyirəm ki, tez sözünüzü qutarım, mən ondan yeməyə başlayayım. Hətta. O dərəcədə. Hə, çox, mənim çox xoşuma gəldi. Mən özüm kebab yiyənəm. Öz də, yəni belə desək, deyir ət, balıq, kəllə, onlar yeyilir əlli. Yəni mən onu nə çəngəllə, nə bıçaqla yemirəm. Çəkəcəm dişə. Hə, belə çəkirəm, yeyirəm. Təbii insan təbii olmalı. Bəli. Mən ən çox da sevdiyim yer Xəyalə xan, bunun bu hissəsidir. Budur. Budur da çox gözəldir, yəni yaxşı bişib. Bir də Rasim bəy deyən kimi, o evdə özümüz üçün hazırlananda, siz deyən kimi, biz onu el eləyirik, biz gəncəllər də el eləyirik. Amma süfrəyə verəndə, eyni bu qaydada səliqəli olmalıdır, mən bəyəndim. Mən amma düşünürəm ki, o bir yerdə qarışdırmağın bir şey var ki, kebab belə... Dadlı olur. Onun görünüşü də belə... Soçni görünür, qoru görsən. Aynı quru görünür elə bir ki. Bəli, bəli. Yəni, süfrəyə məclisə... İndi bir şey bəsə, mangaldan indi götürür. Qonağa verəndə biz elə vermirik. Esmə xanım, səhər-səhər deyilin, hatta konfet qoyur, 100 bar. Mangaldan indi götürülüb kebab. Amma elə görünüşü var ki, elə bir biraz qalıb quruyub. Amma o elə qarışanda, bir dənə yağı, suyu falanı qarışanda çox daha iştahlı görünür. Amma yenə də önəmli olan... Mən zaten olanı dedim, Esmə xanım, siz də fikrinizi bildiniz. Təbii ki, Xəyalə xanım da sağ olsun. Bir də bir söz deyim, Xəyalə xanım, toyuqla quzu kebabının fərqi var. Fərqi yoxdur. Var, var. Fərqi eləməz, toyuq, kebab, kebab deyil. Ətdən olan kebab su verir. Siz deyən kimi, toyuq verir. Toyuğun özünün də suyu olur, deyilir. Toyuğun özünün suyu da var. Mən çox bəyəndim. Yəni, görünüş cəhətdə o da bir canlıdır. Yox, bəyənmədim, demirəm. Toyuqda onun da canı var, canlıdır. Onun da bədənində su həcmi var. Yox, qoyun ətdən pişirəndə qabaqca istadırsan onu. Yəni, dəmə qoyursan, qoyun da istəyir, malatıdır qoyanda. Üstünə azca qatıq qurulur. Əsas odur ki, Xəyalə xanım demişkən, görə içində qan görsənəcək mi? Yox, qanı çıxır, sonra onu kebab edirsən. Heç belə görünüş cəhətdən inan. Kebabın içindən qan çıxsa, sən mənə bal verməyəsən. Onu öyrədə, onu qanı çıxı eləmək. Eləmi? Buyurun, onda dağına baxın. İki gündür xanımlara tərif yağdıran Rasim qardaş. Yox. Elə bil ki, hədəf bir dənə bəy tapıb ki, xanımları tərifləyəcəm, bəyib istəyəcəm. Yox, əstəfələt, dadı yaxşı idi. Görünüşdən bir o qədər də ürəyimiz olmasa da, dadı qəşək idi. Sağ olsun, əllərinə sağlıq. Yaxşı, normal. Esmeraldi xanım çox bəyəndi. Çox, çox. İki bud yemişəm. Qoşqanımda bax, görürsünüz. Bir dənə də qanat. Maşallah. Çox gözəl, yəni. Hələ imkan versələr yenə gələr. Hə, yenə, valla yenə. Yenə, çox sevdim, yaxşıdır, yəni hər yeri eyni qaydada bişir, dadlıdır. Mən yenə deyirəm, etiraf edirəm ki, mən çox duzlu yiyən bir insanam. Yəni, mənim heç qarşımda olan duza əl vurmamışam. Yəni, yeməklərin duzu o qədər öz qaydasındadır ki, yəni duzu mən istifadə eləmirəm. Çox bəyəndim, çox sağ ol, əlinə sağ ol. Afak xanım, yiyə bilməyib deyəsin. Mən özüm kebab pişirənəm deyənəm. Amma yaxşıdır, bəyəndim. Sadəcə duz istiyordu, biraz az idi. Yəni, özüm kebab pişirdiməyə bacardığıma görə biraz duz istiyordu, biraz. Amma normal pişib.
Onu da özüm az vurmuşam ki, biri istiyot deyir, biri istiyotsuz. Onu öyle bunlarda koymuşam ki, kim istesə var dedi. Orada istiyot da vurmuşam, bunu da vurmuşam. Da. Ama pişmeyi qayda da pişib. Yani her yeri pişib, yaxşıdır. Yaxşı pişib, mən də düşünürəm. Sümüyünə qədər, baxın, pişib. Ama ora qədər pişibsə də üstü də yanmayıb. O yaxşıdır ki, üstü də qaralmayıb. Axıraca pişsə də. Mənim üçün də bircə istiyot az olur. Kebab biraz istiyotda olanda dad da olur. Duzu yerindeydi ama istiyotu biraz çok olsaydı. Ama hiç kekotun dadını almadım. Sen kekotuyla bastırma elədin. Ama hiç onun dadı kekotu almadı. Dadı yok. Ha, yok idi. Ama onunla eləmişdi. İstiyot öldürüb onun dadını. Ama istiyot da azdı. Az. Duzu. Ama belə pis deyil. Soğan da yemediği çekiliş deyil, malum. Belə pis deyildi. Biraz da soçun olsaydı, lap yaxşı olardı. Və biz yemək süfrəsini toparlayırıq, keçirik şirniyat süfrəsinə. Şirniyat süfrəsində əslində maraqlı şirniyat var. Onu səbirsizliklə gözləyirəm. Düşünürəm ki, bəyənəcəksiniz. Amma bəyənməyə də bilərsiniz. Yəni, ağız dadları fərqlidir. Keçirik çay süfrəsinə. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın. Gəlin, yarışmamızda iştirak eləyin. Bilmək olmaz. Bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Müradə xanımdan elə başlayaq. Çay süfrəsi necədir və kivilər necədir? Çay süfrəsini yəni etiraf edeyim ki, çox bəyənmədim. Çünki boş qabın ikisi yəni bir-birindədir, eynidir də, tamamlayır. Bu amma qaradır. Bu minar boş qabdır. Sonra mənim diqqətimi nə çəkdi? Deməli, bunların altına hazır belə keklər üçün, kekstik üçün kağızlar satılır. Çox səliqəli. Bax, o əl işini bəyəndim. Hələ birinci dəfə inanmadım ki, yəni bunu sən hazır edirsən. Soru ki, bu kağızlara görə, hə, bu kağızlara görə. Yəni, sən onu boş qaba eləcə də, yəni, qoya bilərdin, gətirə bilərdin süfrəyə, amma səliqəli şəkildədir. Yeyərik, dadını baxarıq. Amma belə, yəni, yenə deyirəm, bilmirəm, mənim evimdə qonaq olanda mən nə dərəcədə sizə çay süfrəsi təqdim etdiyim, bəyəndiniz, bəyənmədiniz, hörmətlə yanaşıram. Amma bu boş qabın fərqi biraz stolu dəyişir. Dəyişir. Ha. Sizin çay süfrənizi çox bəyənmişdim quruluşunu, amma qoymağı bəyənmişdim iş orasını. Afaq xanım, necədir çay süfrəsi və kivilər? İlk növbədə sadə bir masadır. Amma selqəlidir, təmizdir hər şey. Bir də xanımın dediyi kimi boş qablar o da eyni renkdə olsaydı daha da yaxşı olardı. Görünüşcə də mən uşaqlıqda həmişə adı kartoşka idi. Alardım həmişə aldı. Yəni Rusiyada yaşadığım üçün həmişə hər gündə dənsi yerdim. Kivi yox, yəni onu oxşatdım. Ha, elə bir ya suyu odur ya. Kartoşka yanı Sovetin dövründə vardı kartoşka şirinyatları. Ən sevdiyim yeməkdir. Yəni, el şirinyatıdır. Elə yəni, içi inşallah, de o tiplidir. İnşallah indi yiyək, görək tadına baxar. Bəlkə də indi daha müasirlik keçmişik, gör haradan hara gəlib, çıxıb adını dəyişib. Kivi qoyublar. Kivi olub. Ola bilər. Kartofdan kivi. Amma o kartoşka idi, adı da kartoşka idi. Hə, yadımda çox da olar. Çox tatlı idi, yiyib tadına baxar. Rasim bəy. Siz necə o vaxtı yemisiniz o kartof şirniyyatlarından? Həyə xanım, ilk öncə şirniyyat masası kividən getirsə söhbət, mən adını zatən eşidirəm kivi, görünüşdən kiviyə burada əsər əlaməti yoxdur demək olar ki, görsənmir. Bir də ira tutmaq istəyərdim Nizat qardaşımıza, süfrədə limon yoxdur, çay dedikdə limon dolmalıdır süfrədə. Eyni zamanda da... Rasim bəyda neçə gündür limon deməkdən bir tərəm? Xanımların dediyi kimi, boş qabın biri də təsdiqləmir, yəni qeyri boş qabdır. Valla, dadını deyəmirəm, şirniyyat təbii ki, hər bir şirniyyat şirin dadır. Çünki onun adı şirniyyatdır. Amma görünüşcə mən də kotletə oxşatdım bunu ilk öncə. Siz kartuşkaya oxşatdınız, mən də kotletə. Zaten bu iki kağızlar olmasaydı, bəlkə də mən elə deyərdim kotlet şirniyyatı.
İndi dadına baxaraq qiymətini verərik. Bəlkə kotletdir. Odurlar, kotlet şirniyyatı. Yeyəndən sonra biləcəkdir. Hə, yeyəndən mən sonra baxaraq. Yəni kotlet oxşarız, bir sən necə kotletdir, hə? Suxariyə batırılan, qızardılmış kotlet. Bəli. Mən də masa üçün çox sadə deyirəm. Yəni, bu bişirdiyin şirniyyatları götürsək, sıradan bir çay içirik də evimizdə. Yəni, çay süfrəsi belə təmtaraqlı deyil. Sadə çay içməyə oturmuşuq, nəsə bir şirniyyatın. Amma şirniyyatlar maraqlı görünür. Mən dedim, ah, bayaq biraz orada gizlincə dadına baxmışam. Dadı çox xoşuma gəldi. İndi doya-doya yemək istəyirəm ondan. Heç olmasa ikisini. Hətta. Düşünürəm ki, siz də bəyənəcəksiniz. Buyurun, dadına baxın. Hanım, dediğiniz o kartof şirniyatı, o vaxtı, uşaq vaxtı satırdılar, alırdıq, yerdik. O dadı verir. Demək olar ki, həmən dadı. Eyni şeydir, sadəcə adını dəyişiblər. Adın sadəcə dəyişiblər, kivi dadı adı verirlər. Necət uşaqlığınızı yadınıza saldı. Amma dadı idi, bəyəndim, elə bil ki, bir anlıq uşaqlığıma getdim, həqiqətən biraz, haradasa biraz kövrəldim, həqiqətən. Dadı idi, sağ olun. Yəni, şirniyat adamı kövrəldə bilərmiş. Uşaqlığım yadıma düşdü ona görə. Həqiqətən düz deyir. O vaxtı satırdılar belə, kartoşka deyirdilər, kartoşka şirniyyatları. Birə-bir eyni dadlı, sadəcə indi zamanı dəyişib kivi falan çıxıb, adını dəyişib kiviyə qoyublar. Amma bildiyimiz o dövrün həmin şirniyyatıdır. Rasim bəy bayaqda içində, nəsə deyirdiniz Afakran? Deyim, içində kivi də qatsaydılar, daha da yaxşı olardı. Yox, onda odan olmaz da. Yox, turşuluq verərdim. Qurumuş kivi olsaydı, biraz maşına yəni qatsaydı. Mən istəməzdim elə. Yəni kivi adına görə deyirəm. Qozdan kivin dadı tutmur axı? Tutur. Qurumuşun maşına kesilən olur. Neysə, hər nədə xoşuma gəldi. Kivi qurusun. Kivi qurusun. Rasim bəy də bayaqdan içində kivi axtarır. Kivi dənə, həqiqətən, bayaq dedim, mənim kivi dənə əsər alanına görmədim. Kotletdən var. Kotlet şirniyyatı demək olardı buna. Kotlet dadı verdi ki. Şirniyyatın bayaq dediyim ki, bayaq hanım zaten hamısı şirin dadır. Bu da təbii ki, şirin dadır. Şirniyyat. Şirniyyatdır. Amma belə deyəkdən, kremi çoxdur həddindən artıq. Yenə də sağ olsun Nizad qardaşımız, əziyyət çəkib hazırlayıb. Bir o qədər də ürəyimiz olmadı. İndi sən bu qədər danışdı tərbiyyədə, axırda dedi ürəyimiz olmadı. İndi dedim, axı ki, kremiz yoxdur. Amma indi şirniyyat dedin, bir kotlet deyirdin. Bu zaten şirniyyatdır. Kotlet, mən istifdən buna ilk öncə kotlet şirniyyat adı verdim, ilk görünüşcə. Amma dadına gəldiksə, belə deyək də, kremi çoxdur həddindən artıq, mənim üçün. Yəni, mənim ağız adıma görə. Çoxdur, Nicad. Yox, mən dağımız normasındadır. Mənim fikrimcə, bu mənim... Mənim fikrimcə normaldır. Bunun dadı mənə gecə-gündüz tortunu xatırlatdı. Eyni gecə-gündüz tortu dadır. Çox gözəl, mən bəyəndim. Mən Rasim qardaşımın, mən də razı deyiləm ki, kremi çoxdur deyil, qətiyyən çox deyil. Burada krem yoxdur. Yoxdur, heç kremi bilmir. Ancaq xəmiri bir-birinə tuta biləcək qədər qatılıb ki, xəmir bir-birini tutsun. Ondan az krem olsaydı, o olub dağılardı. Mən zətən bayaq mətbəxtə dadına baxanda bəyənmişdim. Ona görə də əvvəlcədən elə ikisini götürdüm, qoydum qabıma. O da bu qədəsi artıq qaldı. Buraya çay yedim. Əllər və sağlıq, çox dadlı şirniyyatdır. Çox sağlamış olsun. Əyləncəm var. Var. Və biz keçirik, əylənməyək. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın, gəlin yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir, bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Əyləncədəyik, Nicatın əyləncəsi. Bax, Nicat, salatımı bəyəndilər. İndi xırda iradlar hamıda olur. Sən düşünürəm ki, hələ ən az irad tapmışsan sən o boyda, elə süfrə ilə. Salatımı bəyəndilər, kebabı bəyəndilər, ümumilikdəyik təxmini. Şirniyyatımı bəyəndilər. Yəni, burayı can yaxşı gəlmişsən. Gəlib-gəlib deyir, soyub-soyub quyruğunda mundarlama. Əyləncən nədən ibarətdir? Əyləncəm
mahında yani rap oxuyacağım. İnşallah ki yani bəyənəsiz. Yani baxan tamaşaçı da rəyini bildirəcəkdi ona. Görək də, görək. Bəyənsək düşmənin deyil ya, deyəcək ki bəyənmirik. Bəyənməsək gözlerinde tapırım sevgi, her şeyse belli edeyim bu eşki. Sev ki sevilesen yazı sen iş bil, satsın sinemde nefesi sen eşkin. Sende ifade et hissini, saklama kalbinde sevgini. Kırma seni seven bu kalbimi, bu mahnı senedir sevgilim. Fani yalancı dünyada, ne yakşı gördüm rüyada. Her defa ağlımdasan gülümsen, seven aşık dünyanda. Kara gözlerinde tapıram sevgi, her şeyse belli edeyim bu eşki. Sev ki sevilesen yazı sen iş bil, satsın sinemde nefesi sen eşkin. Boyu biraz balaca, esmer garaca, beni derde salacak, seni özüm alacağım. Ce yaşadık görsünler esil sevgi, nece olur istey, nece olur kaygı. Belli olur galiben, belli olur sevmey, belli olur bu yolu, belli olur cedmey. Belli olur galiben, belli olur sevmey, belli olur bu yolu, belli olur cedmey. Boyu biraz balaca, esmer garaca, esmer garaca, beni derde salacağım, beni derde salacağım. Seni özüm alacağım, seni özüm alacağım. Kara gözlerinde tapıram sevgi, her şeyse belli edeyim bu eşki. Sev ki sevilesen yazı sen eş bil, satsın sinemde nefesi sen eşkin. Rasim, deyim də, deyəcək ki, o deyil, bəyənmədim. Artıq üz mimikasından deyil. Xeyrə xanım, mən özüm də bir müğənni kimi təbii ki, musiqin içərisindəyəm. Yox deməzdim, bəyəndim həqiqətən də Nicat qardaşımızın ifasını. Belə deyək də, bir o qədər əylənməsəm də, amma bəyəndim ifasını. Gözəl ifaydı həqiqətən də, uğurlar arzu edirəm Nicat qardaşımıza. Esmeralda xanım. Can, mən də bəyəndim. Əslində Nicat bizim dəyərli sənət dostumuzdur. Gözəl repləri var, gözəl mahnıları var. Amma Nicatın bir möhtəşəm mahnısı var. Orada Azərbaycan bütün bölgələrinin adını çəkir. Çox sevirəm o mahnı. Mən hətta gözləyirdim ki, o mahnı, o repi ifa edəcək. Amma təəssüf ki, etmədi. Belə də ana. Qara bizə söz attı, hardasa mahnı ilə ki, qara, qara qızlara söz attı. Yəni, elə də qara deyilik də biraz, az canam. Qara buğ deyil. Əyləncə də ki, hər dəfə deyirəm, hər dəfə təkrarçılıq olur, rapper rap dedi. Rapper olmayıb sizdə. Aydındır, mən demirəm ki, rapper falan filan. Yəni, rap deyilib, həvəskar rapçi deyil, nədir? Yəni, əyləncədə rap kimi... Bu rap deyilibdir, yəni onun üslubunda olan bir şey. Bu, müasir rapdir demək olar. Nəysə, imkan vermir o sözümü deməyə, mən də sözümü səs vermədə deyəcəm. 4 gün ərzində hazırlanan ən zəif masa deyə bilərəm Nicatın süfrəsinə. Sadə gündəlik masaydı, amma səliqəli, təmizliydi. Süfrəsinə verdiyim qiymət... 5. İlk növbədən başlayaq masadan. Masa dediyim kimi sadə bir masa idi. Bir də kompotun rəbçi böyründə tük var idi. Balaca deyildi. Düzdür dedilər ki, onun yapışqanı vardı deyəni. Yəni ki, həqiqətən də süfrədə tükün olmağı yaxşı deyil. Masaya verəcəyim qiymət. Nicatın masası çox xoşuma gəldi. Səliqəli idi. Hər şey öz qaydasındadır, qaydasındaydı. Düzdür, çatışmayan şeylər çox idi. Nicatın masasına verdiyim qiymət 5. Nicat bəyin masasını bir o qədər də bəyənmədim. Verəcəyim qiymət. İlk yeməyi qarğıdalı salatı. Əslində o qarğıdalı salatı deyildi. Dediyim kimi qarğıdalı salatına başqa tərəvəzlər də var, onlar da vurulur. Bu didmə salatı idi, toyuq sinəsi ilə qozlan. Amma didmə salatı da olsa çox dadlı hazırlanmışdı. Hər şey qaydasındaydı. Qozu da, toyuğu da, mayonez də heç biri bir-birindən artıq deyildi. Sadəcə qarğıdalı salatı olmadığına görə baldan kəsirəm. Qarğıdalı salatına verdiyim qiymət salat qarğıdalı salatı idi məncə, amma
qarğıdalı yox. Onu mən Rasim bəyin dediyi kimi deyirdim ki, o toyuq salatı idi. Biraz duzu az idi. Bir də yəni ki, normal. Amma dadı normal idi. Verəcəyim qiymət 4. Nicatın ilk olaraq süfrəyə verdiyi salat, qarğıdalı salatı mənim çox xoşuma gəldi. Düzdür, əslində qarğıdalı salatını mən başqa qayda ilə hazırlayıram. Onun içərisində toyuq var idi, qarğıdalı. Bir də qoz. Dadlı idi, pis deyildi. Xoşuma gəldi. Verəcəyim qiymət. O salat normal olsa da ona verəcəyim qiymət 2. İkinci yeməyi kebab, toyuq kebab. Toyuq kebabı da biraz quru olmuşdu, qurumamışdı. Ya sanki təzə bişmişdi, amma elə bir ki, qalmışdı biraz. Bir də ki, istiyotu az idi. Amma onu da qınamıram. Kebabı gərək bir gün əvvəldən qəşəyən bastırasan, bir saatin içərisində bastırılma kebab toyuğun dadı nə tutacaq ki? Yəni, bacardığı qədər tutub. Kebaba verdiyim qiymət 8. Kebab, mən özüm kebab evdə, yəni özüm pişirdiyimə görə biraz quruydu, amma həqiqətən pişməyi çox yaxşı pişmişdi. Duzu az idi, istiyotu az idi. Bircə, yəni yaxşı pişirdiyinə görə ona verəcəyim qiymət 4. Süfrənin ana yeməyi olan kebab, toyuq kebabı xoşuma gəldi, dadlı idi. Mən sulu kebab sevmirəm. Öz qaydasındaydı hər şey, duzunu da yerində vurmuşdu. Verəcəyim qiymət. Nicat bəyin hazırladığı kebab xoşuma gəldi. Duzu bir balaca az idi, ona verəcəyim qiymət 4. Şirniyyatı, sovetin kartoşka, indiki zamanının kivi şirniyyatı. Çox dadlıydı, əlaydı. Yəni, hər şeyi yerindəydi. Rasim deyir, kremi çox idi. Xeyr, kremi nə qədər lazım idisə, elə o qədər idi. Şirinliyi falanı hamısı öz qaydasında. Çox bəyəndim. Kivi şirniyyatına verdiyim qiymət. Şirniyyat masası, yəni orada dediyim kimi, kivi adlanırdı şirniyyatın adı. Amma həqiqətən də o, ona mən kivi deməzdim. Yenə təkrar edirəm, uşaqda yediyimə görə onun, o kartuşkaya bənziyir. Yəni, əgər kivi, adı kivi idisə, gəri içinə kivi qurusu vursaydı, yəni ki, kivinin, demək, ona kivi adı adlandıra bilərdik. Sadəcə, yəni, sadə bir kartuşka dadı, yəni, keçmişimə getdim, kartuşka deyərdim ona. Şirniyyata verəcəyim qiymət olsun, o da 4. Yeməklər bitəndən sonra Nicat süfrəyə şirniyyat gətirdi. Şirniyyatın adı kivi şirniyyatı idi. Amma valla mən orada heç yəni, nə içərisində, nə üzərində kiviyə aid heç bir şey görmədiyim üçün. Yəni dadlıydı, qozluydu, mənə gecə-gündüz tortunu xatırlatdı hətta. Səliqəli şəkildə təqdim elədi süfrəyə. Amma yəni bu kivi ilə bunun heç bir əlaqəsi olmadığı üçün verəcəyim qiymət. Nizat bəyin hazırladığı şirniyyat masası da bir o qədər ürəyimcə olmadığı üçün ona verəcəyim qiymət 2. Əyləncəsi hər zaman dediyim kimi müğənninin mahnı oxumağı, şairənin şeir deməyi, eləcə də reperin rap deməyi. Təcrübülü heç nə doğurmur. Hə, ora bir nəsə maraqlı performans, əyləncə qatsaydı, olardı. Amma elə quru-quru dayanıb fonoqram altında rəhbi demək, mən bunu, yenə dediyim kimi, YouTube-dan da yükləyib qulaq asa bilərəm. Ona görə də Nicat əyləncəli çox bəyənmədim. Yəni, rəhbi bəyəndim, məni əyləndirmədi. Əyləncəyə verdiyim qiymət 4. Əyləncə. Hər yerdə dediyim kimi, müsiqini sevdiyimə görə, haradasa orada sözlərinə görə, yəni biraz mənə uyğun olduğuna görə, boyu biraz balaca. Yəni ki, bəyəndim, pis deyildi. Haradasa əyləndim. Verəcəyim qiymət
Sonda keçək əyləncəyə. Məlum məsələdir ki, şair şeir deyəcək, müğənni mahnı oxuyacaq, reper də öz repini deyəcək. Yəni, burada heç bir fərqli bir şey görmədim. Yəni, hətta mənə başqa söz, yəni başqa musiqi repini səsləndirmək demişdi, amma yəni başqa repi səsləndirdi. Ona görə də verəcəyim qiymət 2. Nicat bəyin əyləncəsi normal bir əyləncə idi. Özüm də bir müğənni olaraq musiqi sevdiyim üçün, nəğmə sevdiyim üçün xoşuma gəldi. Sıradan bir əyləncə idi. Ona verəcəyim qiymət. Elə bil ki, özündən razı qaldın, hə? Əsas qonaqlar razı qalsın. Yox, qonaqlar, sən hiss eləmirsən ki, qonaqlar razı qalıblar deyə, ona görə biraz razılığın özündən var, hə? Əslində, hər insan özündən razı olmalıdır. Deyilsin. Mən də belə də. Belə də ona. Belə də ona. Yəni, bu qədər gözləyirdin, yoxsa deyirdin, çox bəyənməyəcəklər? Yox, əslində, yəni, dedim, bəyənməzlər. Həyəm. Çünki, hə, süfrə biraz obrislərə nisbətən, yəni, zəif. Biraz zəif süfrə idi, hə, amma mən elə gəlir ki, şirniyyat daha çox bəyənildi, çünki o şirniyyat da hamısını qabaqladı. Mənə görə, məsəl üçün, bəyəniblər hamısı demək olar ki. Yəni, iraddır, yəni o tutulmalıdır da, yəni hə, verilişdə olmalıdır. Nə yalan deyim, heç iştirakçıları qoyaq bir qıraqa, şəxsən mən özüm səndən bu qədərin gözləmirdim. Mən deyirdim ki, ortalığa heç nə çıxarda bilməyəcəksən, yeməklərin bərbad olacaq. Hələ düşünürdüm ki, uşaqlar yemək sifariş eləyəndə, mən də bir yemək sifariş eləyim çöldən ki, yəni ac qalacaq bugün, Nicat heç nə bişirib çıxarda bilməyəcək. Amma çox adamın evindən fərqli olaraq birinci yeməyində yeyildi, ikinci yeməyində yeyildi, şirniyyatında yeyildi, yəni aferin. Təşəkkür eləyirəm. Çox sağ ol. Bacardığını elədin. Hətta düşünürəm, bacardığından artığını elədin. Artığını. Evin qapılarını üzümüzə açdın, əziyyət çəkdin, haqqıva halal eləm. İnşallah ki, əziyyətin yerdə qalmaz. İnşallah. Sabah isə final günüdür. Sabah artıq kim qalib olacaq, onu müəyyən eləyəcəyik. Tamaşaçılarla da bugünlük sağollaşırıq. Sabah bizi mütləq izləyin. Bu 4 iddialı iştirakçıdan kim qalib olacaq, bunu sizinlə bərabər bilək. Sabah final günü yenə mən sizə deyəcəm ki, bir gün sizdə, bir gün bizdə.